Əgər Biden Bakıya qarşı bu sənədi təsdiq etsə, Azərbaycana qarşı iki cəbhədə mübarizə aparılır. Bu cəbhələrdən biri bizim ruhumuza, ədalətə, gələcək baxışlarımıza təcavüzdür. Axaraz xəbər verir ki, bunu Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Komitəsinin sədri Səməd Seyidov deyib. O bildirib ki, Ermənistan bizim torpaqlarımızı işğal etdi, ancaq sanksiyalar bizə qarşı oldu. Qərb ədaləti görmək istəmir. ABŞ Senatının qərarı Ermənistanın müdafiəsi aktıdır. Sanki Ermənistanın müdafiəsi Azərbaycana qarşı sanksiyalardan keçir. 907-ci düzəlişin yenidən gündəmə gətirilməsi ikili standartın nəticəsidir. Əgər Biden bu sənədi təsdiq etsə, ABŞ, Azərbaycan münasibətlərinə ciddi ziyan dəyəcək. Qərbin İrəvana şərti, Tehran və Kreml qovulur, Kivriyan. Qərb uzun müddətdir ki, Ermənistanın qarşısında bir sıra şərtlər qoyub. Ermənistanın indiki hakimiyyəti bu şərtləri yerinə yetirir və Ketemt ətrafında mövcud vəziyyət də bu məntiqə uyğundur. Axaraz xəbər verir ki, bu sözləri erməni politoloq Argişti Kivriyan erməni mediasına Ketemt, İrəvan münasibətlərini şərh edərkən deyib. Onun sözlərinə görə, Qərb Rusiyanı regiondan çıxarmağa və İranın bura daxil olmasına imkan verməməyə çalışır. Ketemt missiyası baş tutsaydı, Ermənistana heç bir ziyan vurmazdı. Üstəlik, bu, Avropa Birliyi müşahidəçilərinin mövcudluğunu balanslaşdıracaqdı. Ermənistan hakimiyyəti bildirir ki, İrəvanın Ketemt-dən çıxması məsələsi gündəmdə deyil, lakin bu o demək deyil ki, o yarana bilməz. Hər şey regionda və dünyada baş verən proseslərdən asılı olacaq. Əgər Rusiya zəifləsə, o zaman İrəvan Ketemt-ni və Moskva ilə əlaqəli digər təşkilatları tərk edəcək. Kivriyan əlavə edib ki, heç kim Ermənistana alternativ təhlükəsizlik yastığı təklif etmir. Ermənistan hakimiyyəti də bunu başa düşür, sadəcə olaraq onların vecinə deyil, çünki onlar yalnız öz planlarını həyata keçirməyə çalışırlar. Hər iki tərəfə oynamaq artıq Qarabağın tam itirilməsinə, ermənilərin Qarabağdan qovulmasına və Ermənistanın üzərində təhlükəyə gətirib çıxarıb. Ermənistana təhlükəsizlik təminatının verilməsi məsələsini nə NATO gündəliyinə daxil edib, nə də ABŞ Azərbaycanın öz enerji resursları ilə Qərb üçün erməni xalqının maraqlarından daha əhəmiyyətli olduğu ortaya çıxdı. Ona görə də öz məsələlərini uduzan erməni tərəfinin hesabına həll etdi. O iddia edib ki, Qərb Rusiya və İranın regiondan çıxarılmasına nail olmaq üçün sadəcə Ermənistandan istifadə etmək istəyir, sonra isə gözünü qırpmadan Ermənistanı da qurban verəcək. ABŞ ordusunu sülh məramlı kimi Göyçə dağlarında yerləşdirmək, Zahid Oruc. Amerika Senatının 15 noyabr tarixli qərarı 21-ci əsrdə zəfər qazanan xalqımızın qəhrəmanlığının əzilən bütün millətlərə nümunə olacağından qorxudan irəli gəlir. Tarix təkrar olunur, düz 34 il əvvəl 1989-cu ilin 19 noyabrında Amerika Kongresi Qarabağda əhalinin 80%-nin ermənilər olduğunu, keçirilən referendumun əhalinin iradəsini ifadə etdiyini vurğulayaraq Sovet Ermənistanına yardım, SSR rəhbərliyi ilə Qarabağın taleyinin ayrılıqda həllinə dair qətnamə çıxardı. Üstündən 2 ay sonra Atabuş 20 yanvar faciəsini alqışladı, Qorbaçova bəraət qazandıran dövlət katibi James Baker isə dedi, mənasız qan tökməni və milli ədavəti durdurmaq üçün ordudan istifadə olunmalıdır. Göründüyü kimi 15-16 noyabr dinləmə və qərarı könhə kursun davamıdır. Publikaz xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Zahid Oruc deyib. O qeyd edib ki, Ulu Öndər Heydər Əliyev 907-ci düzəlişə qarşı uzun illər savaşarkən demişdi. Pulunuzu istəmirik, lakin haqsız qərarınız bizi mənəvi cəhətdən əzir. Hökm kimi sözlərdir. İndi 92-ci ildəki məğlub yox, qalib xalqa qarşı cəza istəyirlər. Biden administrasiyası 20 sentyabrdan sonra Azərbaycanla münasibətlərin pisləşdiyini deyir və güya bizi sülhə gətirirlər. Azərbaycanın Ermənistana hücum edəcəyini dövlət katibi Blinkenin adından yayıb, sonra təksib edənlərin niyyəti barış deyil. Dağlıq Qarabağın gələcəyi adlı dinləmə keçirənlər, separatizmin ideoloqları və ünvanıdırlar. Vaxtilə Woodrow Wilson'un qərarı və arbitraj məhkəməsinin aktları nə idisə, indi Senatın siyasi addımları da odur. Gerçəkdən mi Ağ Ev Azərbaycana Xankəndini azad edəndən sonra fikrini dəyişib, əsla yox. 44 günlük müharibənin qəfil başlanmasından xəbər tutmayan Mərkəzi Kəşfiyyat İdarəsi bir dövlətin qələbəsini və Cənubi Qafqazdakı geosiyasi inqilabın qərbi, Avroatlantik dövlətləri regiondan çıxarmasını qəbul edə bilmir.
Son 3 ildə Ermənistan, Azərbaycan sülh danışıqlarını zəbt etmək, Avropa Birliyinin əli ilə Ermənistana 2-6, Azərbaycana 2 milyard rüşvət planı ilə dövlətlərin mövqelərini satın almağa çalışır. ABŞ istəyir ki, müqavilə onların şərtləri ilə Vaşinqtonda imzalansın, ona görə mediası, USAID kimi onlarla inqilab yayan maliyyə və qeyri-dövlət institutları, Kongresi ilə Dağlıq Qarabağın gələcəyini Azərbaycandan kənarda axtarır. Deputat bildirib ki, Ukraynanın ərazi bütövlüyünü qorumağa 62 milyard dollar yardım göstərən bir dövlət Rusiya ilə müharibədən əvvəl həmin vəsaiti versəydi, o ölkəni cənnətə çevirmək olardı. Əvəzində son 30 ildə Birləşmiş Ştatlar Ermənistana azadlığa dəstək aktı çərçivəsində 3,3 milyard dollar kömək göstərib və beləliklə işğalı stimullaşdırıb. ABŞ-ın hərbi yardımları dayandırması Prezident İlham Əliyevi müstəqil siyasətdən daşındırmaq, ölkəmizi anti-Rus koalisiyasına qoşmaq və sülh danışıqlarını Moskvada keçirməkdən imtina planıdır. Beləliklə, Ermənistanın təhlükəsizliyinə ən böyük zərbəni Türkiyə və Azərbaycan deyil, Amerika vurur çünki onu öz imperiya oyunlarına alət edir, İrəvanı ayaq altına çevirir. Amerika silahlarının Ermənistanı veriləcəyi, NATO qüvvələrinin süngüsü altında erməniləri Xankəndinə qaytarmağa çalışacağı şübhə doğurmur. İrəvanda hərbi təlimlər, göndərilən instruktorların planı budur. Onlar güya Azərbaycanı Zəngəzura hücuma təhrik etdiklərini düşünürlər, lakin dərk etmirlər ki, İlham Əliyev Brüsseldən və Vaşinqtondan idarə olunan, indi ərazi bütövlüyünü itirən rəhbərlərdən deyil. Kongresdə müzakirələr zamanı O'Brien dedi ki, sülh yaradıcı qüvvələr Xankəndində qalmasın. Bəli, Qərb dünyası Rusiya ordusunun kiçik bir hissəsinin sülhpərvər olmasını istəmir, onlara işğalçı Rus ordusu obrazı gərəkdir ki, güya onları qorumaq adı ilə qoşununu yeritsin. 800 milyard dollarlıq İraq əməliyyatında 654 min 2 trilyon dollara başa gələn Əfqanistan müharibəsində 200 minə qədər insan tələfatından sonra Amerika ordusunu gətirib sülh məramlı kimi Göyçə dağlarında yerləşdirmək olarmı? Pearl Harbor-ə hücuma görə Roosevelt Yaponiyanın iki şəhərini Hiroşima və Nagasakini yerlə yeksan elədi. Biz ki, Ermənistanı olmayan nüvə silahımızla hədələmirik, əvəzində Vaşinqtondan baxanda Zəngilanla, Ağdamla Yaponiya şəhərləri arasında oxşarlıq görənlər var. Amerikanın Qafqazda hərbi siyasətini ifşa edən Michael Lawler adlı bir parlamentari O'Brien-ə deyir ki, etiraf edin, son 20 ildə Azərbaycanı İran və Rusiyaya qarşı silahlandırmağımız səhv olub. Çünki Bakı Moskva və Tehranla yaxşı əlaqələrə malikdir. Deməli, son 20 ildə cəmi 164 milyon dollarlıq hərbi yardım ölkəmizin təhlükəsizliyini və ordusunu möhkəmləndirmək, qələbəyə hazırlamaq üçün deyil, qonşu dövlətlərlə bizi toqquşdurmaq planına xidmət edib. Son 30 ildə Vaşinqton indi Detixa təcridxanasında yatan Qarabağ rejiminə 200 milyon dollar ayırmaqla separatizmi maliyyələşdirib. Əvəzində Birləşmiş Ştatlar torpaqlarımızın işğaldan təmizlənməsinə bir qəpik də xərcləməyib, çünki silahı başqa dövlətlərdən almışıq. Zahid Oruc vurğulayıb ki, Beynəlxalq Ədalət Məhkəməsinin Roma statunu Ermənistanın ratifikasiyasının, BMT İnsan Haqları Şurasında ardıcıl müzakirələrin, Okampo adlı bədnam sabiq prokurorun, Avropa Birliyində keçirilən silsilə müzakirələrin hamısı bir ünvandan Vaşinqtondan idarə olunur. Biz ermənilərə müraciət edirik, qoy onlar görsünlər ki, son 100 ildə Amerika və Fransanın Qafqaza sahib olmaq istəməsinin nəticəsində Ermənistanda yaşayan əhali qədər Amerikaya, onun üçdə biri qədər Fransaya. Erməni əhali köçüb və onlar mühacir millətə çevriliblər. Azərbaycan xarici yardımlardan asılı ölkə deyil və Biden senatın qərarını imzalasa, o Qorbaçovlaşacaq və Qafqazda qanlı müharibələrin müəllifinə çevriləcək.